Bu şiir şairə İsmira Günəş tərəfindən Lənkəranın qəhrəman şəhidlərindən Vüsal Quliyevin xatirəsinə həsr olunur və Qəlbimizdə Yaşayanlar kitabında yer alıb. Lənkəranlı kapitan Vüsal Quliyevimiz qoruyubdur vətəni, fəxr edirik onunla biz. Bir də onun əsgəri Tale İsmailov da şəhid olub ucaldı, qan püskürən bu odda. Bu iki lənkəranlı, iki möhkəm dost idi. İgidliyinə görə xalqı da çox sevirdi. İndi iki ailə yaşadır bu dostluğu. Çox heyif, çox heyif, kədərlidir bu dostluğun sonluğu. Ata yolu gözləyir körpələri hər zaman. Bizimsə ömrümüzdə onlar oldu qəhrəman. Bizimsə ömrümüzdə onlar oldu qəhrəman.